Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler adlı lokatorundan 14 iyul saat 12 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı rayonlarda dəyişkən buludlu, yağmursuz, sabit hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə dəyişkən buludlu, yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.